Cənab Səfir, çölə xoş gəlmişsiniz, çöl çobasına xoş gəlmişsiniz. Çox məmnunum burada olmaqdan. Cənab Səfir, biz bugün sizi dəvət elədik öz verilişimizə və bu verilişdə biz istəyirik ki, qonaqlarımızı daha yaxından tanıyaq və onların uğur açarlarını öz izləyicilərimizlə paylaşaq. Başlaya bilərik. Gəlin ailənizdən başlayaq. Sizin valideynlərinizin haqqında danışaq və onların sizə verdiyi hansı məsləhətlər sizin həyatınızı şəkilləndirib. Bax, bunları xatırlayaq. Mənim gələcəyimdə əlbəttə ki, valideynlərimin böyük rolu var. Onlar məni xarici ədəbiyyat oxumağı, xarici kinolara baxmağı, ölkələrə tarixlərini öyrənməyi maraqlandırıblar. Əlavə olaraq, rus və fransız dillərini öyrənmişəm və bu da mənə indiki işimdə çox faydalı olub. Atam Rusiyada konsul vəzifəsində işləyib və o mənə məsləhət görürdü ki, arzularını reallaşdırmaq istəyirsənsə, çoxlu səyahət et, insanlar və yaşayış tərzlərini öyrən, mütaliyə et. Bu da beynəlxalq kariyeram üçün yaxşı oldu. Belə ki, mən universitetin beynəlxalq əlaqələr fakültəsinə bitirdim. Təhsilimi bitirdikdən sonra, Macaristan'a qayıtdım. Burada dövlət xidmətində ilk diplomatik kariyerama başladım. Amerikada, Washington'da 10 il ərzində işlədim. Rus dilini bilməyim və bu ölkəni müəyyən dərəcədə tanımdığıma görə, keçən sentyabr ayından Azərbaycanda səfir kimi təyin olundum. Bu da mənim səfir vəzifəsində ilk təcrübəm oldu. Çox şadım ki, Azərbaycanda işləyirəm. Bizim ölkənin oxşar cəhətləri çoxdur. İkisi də dostpərvərdirlər. Bu cəhətlər mənim üçün xoş bir təsadüf idi. Cənab Səfir Azərbaycana gəlməmişdən Azərbaycan haqqında nə kimi təsəvvürləri var idi? Azərbaycan ailə quruluşu haqqında nə kimi bilgiləri var idi? Təbii ki, hər kəs Azərbaycanın təbii sərvətləri haqqında məlumatlıdır, xüsusilə də neft və qaz haqqında. Bundan başqa, Avrovision mahnı müsabiqəsində ilk Avropa İdman Olimpiya oyunlarında və Formula 1 kimi yarışlarda ev sahibliyi edərək möhtəşəm bir performans nümayiş etdi və dünyaya yeni bir sima ilə çıxdı. Macaristanla ümumi köklərimiz, oxşar cəhətlərimiz var, öyrəndim. Lakin belə gözəl təbiətin, dağların, dəniz sahillərinin, meşələrin olmasını tam təsvir etmirdi. Qeyd etdiyim kimi, beynəlxalq əlaqələr haqda çox maraqlanırdı. Uşaq ikən xüsusilə casuslar haqda kitablar oxumağı çox sevərdi. Mənə əsasən cəlb edən məqam odur ki, Zorginin kökləri də Azərbaycandan olub. Dediniz ki, Moskvada təhsil almışsınız və onun sonunda da diplomat kimi oxumuşsunuz. Bu təhsil aldığınız illərdə müəllimlərinizin sizə verdiyi hansı məsləhətlər sizi hal-hazırda ki, insan olmağa gətirib şəkilləndirib? Biz də tələbə vaxtı çox yaxşı oxumuruq, hansısa müəllimlərimiz bizi motivasiya edir. Bax, bu motivasiyalardan bizimlə paylaşarsınız biraz. Mən yetərincə motivasiya almışam. Hər müəllimin öz rolu və məsləhəti olub. Təhsildə ən vacib məqam, düşünürəm ki, oxuduğunu və öyrəndiyini istifadə etməkdir. Əminəm ki, mən bununla nail olmuşam və bu da mənim üçün bir motivasiya olub. Ümumiyyətlə, mən ünsiyyətə açıq insanam. Mənim üçün irqi, dini və milliyyəti fərq etmir. Cənab Səfir, bizim valideynlərimiz, müəllimlərimiz bizim formalaşmağımıza çox faydası olur və bizim dostlarımızın, yəni bizim mühitimizin bizim şəkillənməyimizə, özümüzü yetişdirməyimizə də çox faydası olur. Cənab Səfir öz dostlarını necə seçir? Necə insanlarla dostluq eləməyi sevir? O insanlarla ki, mən dostluq edirəm, onlarla özümü rahat hiss edirəm.
Onlarla intellektual söhbətlər aparır, birlikdə təbiətə çıxırıq, birgə maraqlarımız var. O insanlarla ki, tarix barədə danışa bilirim, futbol oynaya bilərəm, birlikdə yemək yiyə bilərik. İndi mən burada gözəl meşədəyəm. Bu mənim hər zaman etdiyim məşğuliyyətlərdən idi. Dostlarımla vaxtaşırı Şənbə Bazar təbiət qoynuna səyahət edirdik. Çölçü yaşam törəsinə görə nə qədər çox böyük adam olduğunuzu anlamaq istəyirsinizsə, bugünə qədər oxuduğunuz doğru kitabları üst-üstə qoyun. Siz kitablara münasibətiniz necədir? Gənclərə, yeni yetmələrə hansı kitabları oxumağı tövsiyə edirsiniz? Necə kitablar oxumağı tövsiyə edirsiniz? Mənim məsləhətim odur ki, kitabxananızı genişləndirəsiniz. Müxtəlif dillərdə ədəbiyyat oxuyasınız. Müxtəlif millətlərin tarixi barədə, ölkələrin və onların adət-ənənələrini öyrənəsiniz. Bu da mənim çox sevdiyim sahələrdən biridir. Hər tərəfli öyrənmənizi tövsiyə edərdim. Və əgər xarici ölkələrə siz mənim kimi ezam olunmuşsunuzsa, sizə tövsiyəm olardı ki, tək siyasi və iqtisadiyyatı haqqında öyrənməyəsiniz. Daha dərin gedəsiniz. Tarixini, adət-ənənəsini öyrənəsiniz. Məsələn, Ali Nino haqda işitmişdim və sonra oxudum və həmin ölkədə onun tarixi və ədəbiyyatı haqda maraqlandığımı və bildiyimi gördükdə insanlar sizə daha yaxın və açıq ola bilir. Əgər mən sizinlə daha yaxın olmaq istəyirəmsə, sizin barədə və ya sizin ədəbiyyatınız barədə danışsam, daha səmimi, daha mehriban ünsiyyət yarada bilərəm. Bu da səfirliklərin əsas iş prinsiplərindən biridir ki, onlara insanlarla ünsiyyət yaratmağa köməkliyə edir. Cənab Səfir, hər birimizin yaşamımızda örnək götürdüyü şəxsiyyətlər var, tarixi şəxsiyyətlər. Bunlar hansısa sərkərdələr ola bilər, bunlar hansısa alim, bilim adamları, yaratıcı adamlar ola bilər. Sizin öz yaşamınızda simpatiyanız olan hansı tarixi şəxsiyyətlər var? Bəli, Macaristanın tarix boyu çoxlu qəhrəmanları olub. Yəqin ki, mən 19-cu əsrdə yaşayan qəhrəmanlarımız haqqda deyə bilərəm ki, hansılar ki, bizim azadlığımız üçün iş görüb və vuruşublar. Misal üçün, Lajos Kossuth və Rishtvan Sencuni. Onlar bizim müasir tariximizdir və aparıcı tariximizdir. Və bugünkü Macaristan bunun nəticəsidir. Bildiyiniz kimi, bizim millət Asiyadan 1100 il əvvəl bu əraziyə məskunlaşmışdır və indiki Macaristan bizim vətənimiz oldu. Hər iki ildən bir avqust ayında Macaristanda Atilla'nın öndərliyi ilə ölkəyə İlk Hun tayfalarının gəlişi münasibət, Turan qurultayı ya da Əcdadlar günü adına bir festival keçirilir. Buna ümumiyyətlə necədir münasibəti və ümumiyyətlə Macaristanda bu festival nə qədər tanınır? Çünki biz bir iki bütün Türk dövlətlərindən ora çoxlu adamlar gedir. Cənab Səfinin bu məsələ haqqında nələr danışa bilər? Düşünürəm ki, biz fəxr edə bilərik ki, Macaristanlıların çoxlu kökləri var. Onlardan biri də Türk kökləridir. Hansı ki, Mərkəzi Avropadan və Mərkəzi Asiyadan gəlir. Onlardan çoxlu ümumi cəhətlər almışıq. Bəzi sözlər də eynidir. Belə ki, biz Türk köklərimiz ilə fəxr edirik. Həm də deyə bilərim ki, Macaristanda Türk adət-ənənələrinin qorunmasına böyük maraq var və qurultay buna bir nümunədir. Macarlar arasında bunun qorunması maraqlıdır. Çünki biz deyirik ki, biz şərqdə çox qərbliyik və qərbdə çox şərqliyik. Yəni ki, bizdə bir mərkəzi bir mövqeydir. Azərbaycan gəncliyi ilə Macaristan gəncliyi arasında bir bənzərlik görürsünüzmü? Mən bilirəm, həm də siz valideynsiz, uşaqlarınız da var. Bax, sizin gənclərlə bizim gənclərin arasında nə kimi fərqlər var?
Gençler her yerde eynidirler. Onlar yaxşı kariyere ve iş elde etmek arzusundadırlar. İdmanla məşğuldurlar, dostlar axtarırlar. Fərq də deyə bilərəm ki, ailələrdədir. Sizdə ailələr böyükdür. Təəssüf ki, Macar ailələrində bir və ya iki uşaq var. Baxmayaraq ki, dövlət çalışır, hər cür dəstək versin ki, ailələr artsın. Mənə elə gəlir ki, Azərbaycan ailələrində daha ciddi münasibətlər var. Cənab Səfir, hər bir iş adamının, baş diplomatın, lab deyə işlə məşğul olan bir adamın həyatında hər şey gözəl olmur. Bəzən uğursuzluq olur, bəzən deyək ki, hansısa işimiz alınmır, biraz ruhdan düşürük, depressiya meyillənirik. Sizin də həyatınızda belə anlar olurmu? Və yaxud və bu anlardan necə çıxırsınız? Siz, məsəl üçün, deyək ki, gənclər baxır, bəzən onlar tez ruhdan düşürlər. Və ruhdan düşməmək üçün və yaxud ruhdan düşərkən oradan tez qurtulmaq üçün nə kimi məsləhətlər verə bilərsiniz? Nə kimi açarlar verə bilərsiniz? Pozitiv olun, optimist olun. Ola bilsin ki, siz özünüzü məyus hiss edirsiniz, inamsızsınız. Bu gözəl təbiətə baxın, həzz alın. Özünüzə inanın. Həyatın sənin öz əlindədir, özgəsində deyil. Və özgələrin sənin problemlərini həll etməsini gözləmə. Cənab Səfir bayaq dedi ki, 3 övladı var. Mən soruşmaq istəyirəm, öz övladlarına ən çox təkrar elədiyim məsləhətlər hansılardır? Yəni, məsələn, nəyi öz övladlarına daha çox təbliğ eləyir və nəyi, hansı fikri onlarda daha çox formalaşmasını istəyir? Mən onlara nə etmələrini demək istəmirəm. Onlara məsləhət verirəm. Onlar da məsləhətlərimi işidirlər. Nə qərara gəlsələr də, istər şəxsi, istər peşəkar, mən onları dəstəkləyirəm. Bəzi şeylər var ki, istərdim ki, məndən götürsünlər. Məsələn, meşəyə vaxtaşırı getsinlər, təbiətdə çox vaxt keçirsinlər. Mən özüm çox təbiət pərəst insanım. Əlbəttə ki, səyahət, insanlarla ünsiyyət, dillərin öyrənilməsi, başqalarını öyrəndikcə öz sərvətini artırırsan. Cənab Səfir, Azərbaycanın təbiəti, iqlimi ilə Macaristanın təbiəti və iqlimi arasında nə qədər fərq var? Bizdə Macaristanda kontinental iqlimdir. Sizdə Azərbaycanda isə 12 müxtəlif iqlim mövcuddur. Bizdə yay, isti, qış soyuqdur. Bir də dəniz yoxdur. Qafqazdakı kimi uca dağlarımız yoxdur. Lakin bizim möhtəşəm göllərimiz və meşələrimiz var. Bizim səhət üçün faydalı, gözəl su resurslarımız da var. Belə ki, çox yaxşı spalarımız da var. İçməli suyumuz da var. Gözəl yeməklərimiz, sevimli insanlarımız var. Biz atları, balıq tutmağı, ovu çox sevirik. Bizim zəngin mədəni irsimiz var, hansı ki, başqa mədəniyyətlərin təsiri olub. Sloveniyanın, Türkiyənin, Almaniyanın. Bu da bizim unikal Macaristan mədəniyyəti yaradıb. Cənab Səfir, öz sağlamlığına münasibəti necədir? Yəni, təbiəti çox sevdiyini vurguladı. Bəs yeməyə münasibəti necədir? Necə qidalanmağı sevir və eyni zamanda Azərbaycan mətbəxinə münasibəti necədir? Macar mətbəxi ilə bizim mətbəx arasında nə qədər fərq var? Yəni, özəlliklə bizim mətbəxdə sevdiyi bir yemək varmı? Azərbaycan yeməklərini çox sevirəm. Həm qızartmasını, həm tərəvəzini, həm meyvəsini bəyənirəm. Həm çoxdur, həm də keyfiyyətlidir. İki ölkənin də yeməkləri həm dadlı, həm də zəngindir. Biz də sizin kimi çox ədava istifadə edirik. Bir də şirniyyat sevirik. Təəssüf ki, yetərindən çox yeyirəm. Bu da ona görədir ki, yeməkləriniz çox dadlıdır. Və mən az idman edirəm. İstərdim, lakin alınmır. İstərdim üzməyə gedim, qaçım,
Bakı ətrafında meşələrin olması daha yaxşı olardı ki, həftə sonları orada vaxt keçirərdi. Əgər insan doğrudan da səhhəti haqda düşünürsə, o hər yerdə imkan tapar ki, səhhətinin qaydasına qalsın. Cənab Zəfir, çox maraqlı adamsınız. Mən soruşmaq istəyirəm, sizin bütün bu diplomatik işlərinizdən əlavə hansısa bir hobiniz var mı? Yəni, özəlliklə bir kolleksiyanız var mı? Qeyd etdiyim kimi, mənim əsas hobbim təbiətdir, hikingdir, mütaliədir. Əlavə olaraq deyə bilərəm ki, yemək bişirməyi də sevirəm. Qonaq qarşılama, özümü ev sahibi kimi hiss etməyi. Təəssüf ki, əllərim sənətkarlıq üçün çox da bacarıqlı deyil. Bu sahədə yalnız lampıçkanı yerinə taxa bilərəm. Musiqiyə münasibəti necədir, cənab Səfirin? Azərbaycan musiqisi dinləyirmi? Dinləyirsə, hansı musiqiləri bəyənir? Musiqini də kitab oxumaq kimi çox sevirəm. Mən müxtəlif cür musiqilər sevirəm. Eyni zamanda mən texno musiqini və operanı xoşlayıram. Məsələn, ətraf mühitin müxtəlif yerlərdə nəqliyyatla getdiyi də çoxlu kirləndiyini görürəm. Cənab Zəfir, hər birimizin həyatda bir amacı var. Siz, biz üçün Azərbaycan ümumiyyətlə insanlarını bir dostu kimi, bizim ölkənin insanlarında nəyin daha olmasını arzu eləyərdiniz? Yəni, çöldən baxan, kənardan baxan bir insan kimi, siz üçün nəyi, yəni, dost acı deyər də, məsələn, nəyi bəyənmirsiniz? Yəni, mən tam ananı bəyəndiyi bir çox xüsusiyyətlər var, amma siz xoşunuza gəlməyən, olmamasını istədiyiniz hansı xüsusiyyətlər vardı Azərbaycan insan, tanıdığınız Azərbaycan insanlarına? Deyərdim ki, dövlətdən gözləməyin nəyisə sizin üçün etməsini, öz icmalarınızı yaradın və ətrafı təmizləyin. Demirəm ki, nəhəng fabrik və zavodların kirləndirməni, sadəcə öz gücünüz çatan hərəkət edin. Çox xoş bir məqamdır ki, burada qeyri-rəsmi bir abu havada idik. Bu da rahat bir mühit və yaradır. Daha bir məsləhət bilərdim ki, regionların inkişafı istiqamətində işlər görürsün. Azərbaycan tək Bakı demək deyil. Sizin belə gözəl yerləriniz var, potensialınız var. Yaşıl meşədə oturursan, qarşıda isə qarlı dağlar görürsən. Bunlardan istifadə etmək lazımdır. Biraz Azərbaycan Macaristan əlaqələrində danışmaq istəyirəm. Mən rejissoram və çox istəyərdim ki, Macaristanla Azərbaycanın arasındakı mədəni əlaqələr daha güclənsin. Məsələn, Macar filmləri bizim kinoteatrlarda göstərilsin, bizim filmlər Macar kinoteatrlarında göstərilsin. Macaristanla hansısa birgə müəyyən proyektlər olsun. Çünki Azərbaycan Macaristana çox doğma bir münasibəti var. Biz bu barədə unutmuruq. Bizim səfirlik çalışır, bizim filmləri Azərbaycana gətirsin. Və biz müxtəlif festivallar təşkil edirik, kinolar nümayiş olunur. Bu yolda mübadilə olmalıdır. Buna nə siyasət, nə iqtisadiyyat aid deyil. Azərbaycan turizm ölkəsi kimi artıq başlayıb özünü tanıtmağa. Macaristandan bura, buradan da Macaristana, bax bu turist axınını daha çoxaltmaq üçün cənab səfirin hansı məsləhətləri var? Bəli, bizim işbirliyimiz var və səfirlik kimi bu istiqamətdə də işlər gedir. Biz çoxlu turizm agentlikləri ilə danışıqlar aparırıq. Məsələn, biz öz ölkəmizi sizin ölkədə təqdim etməliyik və reklam etməliyik və siz də öz ölkənizi bizim ölkədə təqdim və reklam etməlisiniz. Cənab Səfir, vaxt ayırdığınız üçün çox sağ olun bizə, çox xoş oldu sizi qonaq qəbul eləmək və verilişin öncəsində biz o qədər maraqlı danışdıq, mən kofe dəmləməyi unutdum, amma indi sizə bir kofe dəmləyəcəm, biz onu sağollaşandan sonra içərik, amma öncə ox da atacağıq, öncədən təşəkkür edirəm bir daha.
Teşekkür ederim ki beni bu büyük şehirden çıxartdınız ve bu güzel təbiyyata getirdiniz. Kofeyi göre de teşekkür ederim. Biz ümumiyyətlə kofini çok istifadə edirik, xüsusilə Türk kofisini ve kofini de çok sevirik. Lakin ben burada çay içtim ve çok memnunum. Azerbaycan çayı çok güzeldir. Çok sağ olun.